Biləsivar rayonu Əliabad kənd sakini olan Sayılov Ruslan Kanal 13-ə müraciət edərək səsinin eşidilməsinə yardımcı olmağımız istədi. Ruslanın oğlu Sayılov Yunis talisimiya xəstəsidir. Xəstəlik səbəbindən uzun müddətdir ki, müalicə alır, ancaq atası Ruslan deyir ki, artıq maddi durumu müalicəni davam etdirməyə imkan vermir. Buna görə də Ruslan Yunisin xəstəlik haqqında sənədlərini toplayaraq Biləsuvar Ana və Uşaq Regional Mərkəzinə verir ki, Bakıya göndərilsin və dövlət tərəfindən uşağın müalicəsinə həm yardım ayrılsın, həm də əlillik vəsiqəsi alsın. Ancaq Ruslan iddia edir ki, regional mərkəzə çalışan Əhməd Ağa Cəfərzadə onun sənədlərini Bakıya göndərmir. Biləsuvar rayonu Əliabad kəndindən sizi narahat edirik. Bizim problemimiz oğlum Salif Yunis. Talisemiya xəstəsidir. Ona sənət verilib. 3 aydır ki, həmən sənəti biz Biləsuvar rayonunda yerləşən Ana və Uşaq Regional Mərkəzinə təqdim etmişik. Orada Əhməd Ağa Cəfərzadə adında həkim həmən sənətləri təqdim eləmək üçün ötürü Bakı şəhərinə göndərmir ki, biz uşağımızı talisemiya, yəni əlillik qrupun almağına görə biz həmən vəsaiti ala bilək. Ona görə də bizim problemimiz həll olunmur. Əslində, belə deyək də, talisemi uşaqlarına məvacib, dövlət tərəfindən məvacib ayrılır. Həmən məvacib bizə verilmir. Ayda biz bir dəfə uşağı qan vurma talisemi mərkəzinə aparırıq. Əgər həmən dövlət tərəfindən məvacib ayrılsa, yəni ki, biz özümüz uşağı himayələşdirə bilərik. Amma belə çox çətindir Bakıya getmək, gəlmək və Pirusdakı onun dərmanları. Bizim burada baxmayan, bizi burada sıxıntıya salan Ana və Uşaq Regional Mərkəzində Əhməd Ağa Cəfərzadədir. Xahiş edirəm bununla bağlı bir nəsə nəticələr əldə eləyəsiniz. Qarşı tərəf olaraq Əhməd Ağa Cəfərzadə ilə əlaqə saxladıq və o bu iddiaları rədd etdi. Dedi ki, sənədlər artıq Bakıya göndərilib. Sağ olun, Yunus Uşanoğlu, Xarmancaldan. Bəli. Deməli, 19-u yanvada göndərilir Bakıya. Onu nə qalışır, mən bilmirəm o. Yanvar ayının 19-unda emək daxil olur, ona gedir. Yəni, cavabı da verməm, nə vaxt edir, bilmir yapın. Onların 20 gün, 24 gün bir ay, yəni, konkret onların telefonu orada olduğuna görə onlara cavab veriləcəkdir.